Nazir Əli Abbasov qəbuldan əvvəl dünya standartlarına cavab verən yeni təmir olmuş poçt şöbəsinin açılış mərasimində iştirak edib. Dünya Bankı ilə birgə həyata keçirilən layihə çərçivəsində poçt və abunə şöbəsi ən müasir telekommunikasiya badanlıqları ilə təmin edilib. Dünya Bankının nümayəndələri və nazirliyin struktur şöbələrinin əməkdaşları iştirak edib. 2006-cı ildən Dünya Bankı, Azərbaycan Mərkəzi Bankı və Azərpost arasında bağlanmış müqaviləyə əsasən Azərpost artıq maliyyə bank xidmətləri, qeyri-ənənəvi xidmətlərini verməyini genişləndirmişdir və bu ona verilən kreditlərin ümumi həcmi 17 milyondur. Artıq bu 2010-cu ildən bu layihə həyata keçirilir və Azərbaycan rentabelli fəaliyyətə başlayır. Bu rentabel fəaliyyət nəticəsində artıq keçən ildən başlayaraq kreditləri öz gəlirləri hesabına qaytarır və bu da çox sevindirici haldır. Daha sonra Nazir Şirvan şəhəri, Hacı Qabul və Saatlı rayonlarından olan vətəndaşları qəbul edib. Qəbulda Nazirliyin müvafiq strukturu rəhbərlərin iştirakı da təmin olunub. Müraciətlərin operativ araşdırılması və həlli məqsədi ilə rayonların poçt şöbələrinin və telekommunikasiya qovşaqlarının rəhbərləri ilə video əlaqə yaradılıb. Qəbul zamanı vətəndaşlar əsasən işlə təmin olunmaq, internet, poçt, televiziya və radio yayım xidmətlərinin keyfiyyətinin yaxşılaşdırılması və digər məsələlərlə bağlı müraciətlər ediblər. Müraciət edən hər bir vətəndaş diqqətlə dinlənilib. Qaldırılan məsələlərin əksəriyyəti yerindəcə həllini tapıb. Araşdırılmaya ehtiyac olan bəzi müraciətlər isə qeydiyyata götürülüb. Onların operativ həlli üçün Nazirliyin müvafiq struktur rəhbərlərinə konkret tapışıqlar verilib. Qəbul zamanı Nazirliyin səlahiyyətlərinə aid olmayan məsələlərlə bağlı müraciətlər də olunub. Bununla əlaqədar vətəndaşlarla ətraflı izahat işləri aparılıb. Həmin müraciətlər müvafiq strukturlara göndərilərək həll olunması üçün qeydiyyata alınıb. Xəcə Səxavət qızı Rəhman Məlikov, Dünya TV.